tarix müəllimi. Həbib Əlizadəni tanımırsınız? Həbib Əlizadə biz bunu evi aşağıda. Hansı tərəfdədir? Həbib Əlizadə 29 yaşım var. Astara rayonu Şüvi kəndində yaşayıram. 1991-ci ilin 22 yanvarında burada doğulmuşam. 1997-2008-ci illər arası Şüvi kəndi orta məktəbində oxumuşam. 2008-2012-ci illərdə Lənkəran Universitetinin tarix və ictimai ixtisasını bitirmişəm və 2015-dən 2018-ə kimi Lənkəran Gəqiran kəndində mənim işləmişəm. 2018-dən hal-hazıra qədər isə Qapıçıməli məktəbində tarix müəllimi işləyirəm. Yenilikçi metod dediyimiz tutaq ki, musiqili ilə dərs keçmək, yəni sual-cavab eləmək. Cumhuriyyətimizin banisi. Rəbatlər yerləşir. Amma siyahı müqaviləsi. Şagirdlərlə debatlar təşkil eləmək. Yəni, bunlar da vəzisə uyğun dəyişə bilən şeylərdir. Əgər effekt varsa, orada şagird öyrənə bilirsə və əlinə bilirsə, bu yaxşıdır. Kənd məktəblərində müəllim ehtiyacı həddən artıq çoxdur. Müəllim olsan, uşaqlar necə davranarsan, necə danışarsan? Yaxşı münasibət qurarım. İstəyərəm ki, onlar məni dost kimi görsünlər. Aha, qəşəng. 5 il bundan qabaq, 6 il bundan qabaq, lap 3 il bundan qabaq deyək, haradasa bəs edirdi. Ya da yaxşı məbləx hesab edə bilərdik. Məsəl üçün, bir müəllim Rüzgar kəndində gedir, 141 manat maaşına əlavə gəlir. Kənddə də tutaq ki, ev ucuzdur da. O hesab edə bilərdik. Amma hal-hazırda bu məbləq kifayət deyil. Sual budur, media nədir ya? Allah bəla verməsin. Media, ancaq tarix. Tarixdən danışmıram bugün. Bugün tarix, no, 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 no. Çıxarı burada, qızı çıxarı burada, abim, sağ olun. Çox Murat bəbəy. Müəyyən qədər avtobusla gedəndə çox uzun olur deyəm, palçıq olur deyəm, vaxt çox getməsin deyə səhər maşınla gedirəm, taksiyla gedirəm. Amma gələndə, gün ortadan sonra və ya axşam xəbərə gələndə avtobusla gəlirəm. Mən ailəmlə yaşayıram. Mən tutaq ki, hal-hazırda mənim evə çox böyük xərcim çıxmır. Ev telefonumuz olmadığı üçün, yəni evdə internet xətti də yoxdur, ona görə mən mobil internetdən istifadə edirəm, aylıq paket götürürəm. Babazdır. Babası olacaq, amilədir. Bu da görürsünüz, indi qış ayıdır, amma meyvəsi üstündədir. Ola bilər ki, repetitorluğa yenidən başlayayım. Çünki bu biraz da ehtiyacdan qaynaqlanır. Özüm üçün qırmızı xətt kimi mənəşdirdiyim şeylər var. Öz dərs verdiyim şagirdlərə pullu məşğala keçmirəm heç var. Dərsi məktəb.